Tahıl Səpən Agrional. İstehsal edildiği ölkə: Türkiyə. Markası: AG-TS24. Növü: Qoşma gübrə verənlə. Təyinatı: Tahıl və başqa bitkilərin səpini. Toxum çəninin həcmi: 430 litr və daha çox. Cərgə arası məsafə: 14 cm. Cərgələrin və disklərin sayı: 24 ədəd. Toxumu basdırma dərinliyi: 4-6 cm. Gübrə çəninin həcmi: 450 kg və daha çox. Çəkisi: 1230 kg.